Son zamanlar quş qripinin yayılması təkcə quşlar üçün deyil, insanlar üçün də təhlükə yaradır. AHO 24 Cäm reportla istinadən xəbər verir ki, bu barədə Ümumdünya Səhiyyə Təşkilatı (USDT), Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı (FAO) və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının Cenevrədə yayılan bilgi məlumatında deyilir. Qeyd olunub ki, quş qripi epidemiyaları, ev quşları, çöl quşları və bəzi məməllər də daxil olmaqla heyvan populyasiyalarını məhv edib, fermerləri və ərzaq ticarətinin işini ləngidir. Bu epidemiyalar əsasən heyvanlara təsir etsə də, insanlar üçün daimi təhlikə yaradır. Bioloji cəhətdən insanlara quşlardan daha yaxın olan məməllərlərdə sədalanan infeksiyaların aşkar edilməsi halları çoxalıb. Bu da virusun insanlara yoluxmaq üçün daha asan uyğunlaşa biləcəyi ilə bağlı narahatlıqları artırır. 2022-ci ildə 67 ölkə ev və təlquşlarında yüksək patogen H5N1 quş qripinin yayılması barədə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına məlumat verib. Eyni zamanda təsərrüfatlarda 130 milyondan çox ev quşu tələf olub və ya məhv edilib. 2023-cü ildə 14 əlavə ölkə əsasən Amerika qitəsində epidemiyaların baş verdiyini bildirib. 2022-ci ildən bəri Üçtənin 10 ölkəsi təşkilatə məməllərdə baş verən epidemiyalar barədə məlumat verib.